Pişiklər bu heyvanı görəndə dəhşətə gəlirlər. Ola bilsin siz bunu fikirləşdiniz və tapdısanız heyvandır. Bəli, bu heyvan itdir. Bu videomda isə mən sizə itlər haqqında çox maraqlı məlumatlar verəcəm. Əgər hazırsınızsa, onda gəlin başlayaq. Və siz bilirdiniz ki, itlər tərləyə bilmirlər. Onlar sadəcə öz bədən temperaturlarını tənzimləmək üçün dillərini çölə çıxardırlar. İtlər çox yaxşı iyi bilmə qabiliyyətinə malikdirlər. Buna görə də itləri çox zaman hərbi məqsədlərlə istifadə edirlər. Məsələn, narkotik tapmaq və minaları aşkar etməkdə itlər çox böyük kömək göstərirlər. İtlərin beyni 100 qram, pişiklərin beyni isə 32 qram çəkidə olur. Hamı fikirləşir ki, itlər ancaq dünyanı ağ-qara görürlər, lakin bu elə də deyil. İtlər 500-ə yaxın rəng seçə bilirlər. Hər bir itin eşitmə qabiliyyəti onun cinsindən asılıdır. Bəzi cins itlər vardır ki, hansı ki daha zəif eşidirlər. İtlər öz cinsindən fərqli olaraq cürbəcür xəstəliklərin atəşinə məruz qalırlar. Çox hərəkət etməyi sevən itlər çox zaman oynaq problemləri ilə üzləşirlər. Elə cins itlər vardır ki, onların qrumingə ehtiyacı daha çoxdur, məsələn, pudel və husky. İtlər insana pişiklərdən daha çox sadiq olurlar. Əgər itlə yaxşı dost olmaq istəyirsinizsə, onda onun gözünə diqqətlə baxmaq məsləhət görülmür. Onda it bunu aqressiya kimi hesab edib, sizə hücum edə bilər. İtin genləri 97% insanın geni ilə ümumidir. İt bəlkə də yeganə heyvan sayılır, hansı ki, insan genləri ilə 97% oxşardır. Bu isə hardasa insanla heyvanın bir düşünməsinə bərabər olur. Yəni, belə düstur çıxarmaq olar ki, insan bərabərdir it. Biraz mənasız görünsə də, amma bu həqiqətdir, dostlar. Dostlar, əgər bu verilən məlumatlardan daha çox öyrənmək istərsinizsə, onda kommentlərdə yazın, like qoyun və kanalıma abunə olun. Sağ olun.